İmam Əli əleyhissalamdan hər dəfə söz düşəndə istər istəməz düşünürsən ki, uçsuz bucaqsız bir səhralıqda bütün insanı dəyərlərim belə yanıb qum dənəcikləri kimi qovrulduğu bir mühitdə, belə bir məkanda bəşəriyyətə Əli əleyhissalam kimi bir şəxsiyyətin bəxş olunması yalnız və yalnız Allah möcüzəsidir. Əli əleyhissalamın şəxsiyyətini və ədalətini araşdıran Livanlı xristiyan yazıçı George Jordag yazdığı İnsan Ədalətinin Səsi Əli əleyhissalam və İnsan Hüquqları adlı 5 ciltlik kitabında yazır ki, Əlinin İsa'dan üstün olduğunu deməyə dinim, İsa'nın Əlidən üstün olduğunu qəbul etməyə vicdanım icazə vermir. Deyirəm, Əli əleyhissalamın bütün bu dəyərlərinə baxmayaraq, cahiliyyət dövrünün nadan övladları onu imtihan etməkdən əl çəkmir ki, çəkmir. Elə bu məqsədlə də Əli əleyhissalamı imtihan etmək üçün onun xristiyan bir qonşusu Əli əleyhissalamı evinə dəvət edir. Əvvəlcə süfrəyə üzüm qoyur və hər ikisi birlikdə o üzümdən yeyirlər. Bir qədər sonra süfrəyə şərab gətirdir. Onu iki yerə süzüb özü içir və Əli əleyhissalamdan soruşur ki, bəs sən niyə içmədin? Əli əleyhissalam deyir ki, mənim dinimdə Allahın hükmü ilə bu şərab müsəlmana haramdır. Haram olan bir şeyi biz içmərik. Xristiyan qonşunun elə istədiyi də bax bu idi. İstəyirdi ki, Əli əleyhissalamdan belə bir cavab alsın. Çünki o, öz işini çox ustalıqla qurmuşdu. Ona görə əvvəlcə süfrəyə üzüm, sonra isə şərab qoymuşdu. Odur ki, bir qədər də ürəklənib, sərt bir sualla soruşur ki, ya Əli, bir qədər bundan öncə mən sizə üzüm ikram elədim. O üzümü biz birlikdə yedik. Necə olur ki, o üzüm halal, amma o üzümdən alınan bu şərab haram olur? Əli əleyhissalamı hiləgərcəsinə gözaltı süzən xristiyan zənn edir ki, Əli əleyhissalam bu cür sərt sualın qarşısında çıxılmaz vəziyyətə düşüb cavabsız qalacaq. Amma düşündüyü alınmadı. Gözləmədiyi bir məqamda Əli əleyhissalam ondan soruşur ki, qız övladın varmı? Qonşusu cavab verir ki, var. Əli əleyhissalam buyurur ki, xanımınla birgə qız övladını da süfrəyə dəvət edə bilərsənmi? Bəli deyib, hər ikisini süfrəyə çağırır. Əli əleyhissalam deyir ki, bax, bu qız övladın o qadının bətnindən dünyaya gəlib. Hər ikisi qadındır. Amma xanımın sənə halal, qızın isə sənə haram buyurulub. İndi sənin süfrəndəki o üzümlə bu şərab arasındakı halallıq və haramlıq da bax həmin bu nisbətdədir. O üzüm halal, ondan əmələ gələn bu şərab müsəlmana haramdır. Bu məntiq qarşısında aldığı cavaba heyran qalan xristiyan, əhsən sənə ya Əli. Bu suala hələ mən bu qədər sadə və asan cavab almamışdım. Odur ki, Allaha canımın sahibi dedi, Allahın eşqi ilə yaşayan Əli. Gözəl xasiyyətdə, ağıl kamalda, ulu peyğəmbərə oxşayan Əli. Həqiqət yolunda bayraqdar oldu, nərə çəkdi, meydan ona dar oldu. Cəmi möminlərə havadar oldu, İslamın bayrağın daşıyan Əli. Allahı tərflər, haqqı öyərdi. Qılınç çalsa hədəfinə dəyərdi. Qızıldan qiymətli sözlər deyərdi. Yüz ölçüb, bir biçib danışan Əli. Hər vaxt yaradanı yad eləyərdi.
kafirler elinden dad eylerdi. Yetimi kasıbı şad eylerdi. Özü gəmli əli, pərişan əli. Sevən ürəklərə sığasıdır o. Haqq üçün şimşək tək çaxasıdır o. Gileyli bəylərin ağasıdır o. Bütün sevənlərin ağasıdır o. Haqqa sirdaş əli, aşiyan əli. Haqqa sirdaş əli, aşiyan əli.